Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları. Mən Azərbaycanlıyam milli bilik yarışması efirdədir. Bugün yenidən bir aradayıq, yəni mən Azərbaycanlıyam milli bilik yarışmasının bilik meydanındayıq. Qonaqlarımız isə Biləsuvar gəncləridir. Bugün Biləsuvarlılar... Respublika çempionatında öz bölgələrini qalib etmək üçün bütün bilik və bacarıqlarını nümayiş etdirməlidirlər. Əziz gənclər, həyəcan varsa onu dəf edin, bir qədər çevik olun, fikrinizi suallarda cəmləşdirin və düzgün cavablar verərək qalib olun. Məlumdur ki, bilik döyüşü çətin olur, amma biz ümid edirik ki, bugün Biləsuvar intellektualları bizi məyus etməyəcəklər. Əziz tamaşaçılar, gəlin vaxtı itirməyək və oyunumuza start verək. Amma əvvəlcə həmişə olduğu kimi tanışlıqdan başlayaq. Beləliklə, tanışlıq. Nurlan Cəfərzadə. Xəlil Məmmədov. Murad Musazadə. Ceyhun Şahbazlı. Cəmaləddin İbrahimli. Emil Şöhrətli. Elvin Əmənov Bəhruz Şabılı Tural Məmmədzadə Və Mətləb Qurbanlı Əziz tamaşaçılar, intellektuallarımızla tanış olduğu sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm.
Gənclərimizə hədiyyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Təhsil Nazirliyinə də təşəkkürümüz var. Və əlbəttə ki, yarışmamız ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildirmək istəyirik. Təşəkkürlərimiz də bitdi, əziz tamaşaçılar. Onu da qeyd edim ki, Milli Bilik yarışmamızın onlayn versiyası da mövcuddur. Onlayn şəkilində yarışmamıza qatılmaq üçün siz hal-hazırda monitorda gördüyünüz ünvana daxil olub proqramını yükləyin və yarışmamıza onlayn şəklində qatılın. Onu da deyim ki, sual bazamız yenilənib. Ona görə Azərbaycan haqqında yeni-yeni faktlar, yeni-yeni məlumatlar əldə edə bilərsiniz. İndi isə hörmətli iştirakçılarımız, intellektuallarımız, yarışmamızın qaydaları haqqında sizə məlumat vermək istəyirəm. Bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və oyun zamanı mən hər turun şərtləri haqqında məlumat verəcəm. İlk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zili səslənir. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız, kimin ışığı birinci yansa, o cavab vermək hüquqa malik olur və düzgün cavab verilirsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa, aydındırmı şərtlər? Əla. Eləsə diqqətli olun, seçim sualı səslənir. Bugünkü yarışmamızın bütün seçim sualları Biləsuvar rayonuna aid olan suallardır. Sual belədir. 1938-ci ildə Biləsuvar rayonunun adı dəyişdirilərək necə adlandırılmışdı? Vaxt getdi. Bəhrus Şabılı. Bəhrus, buyurun cavabınız. Mənim fikrimcə Puşkin şəhəri. Necə? Puşkin. Puşkin. Tamamilə doğrudur. Hörmətli tamaşaçılar, bugünkü yarışmamızın ilk iştirakçısı Bəhrus Şabılıdır. Bəhrus, buyurun. Bəhrus, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə və buyurun özünüz haqqında məlumat verin. Bəhrus Şabılı Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin kompüter mühəndisliyi ixtisasının ikinci kursunu bitirdim. Boş vaxtlarımda gitar çalıram və yaşlı insanların saçım haqqında olan qınaqlarını dinləməklə məşğul oluram əsasən. Bu haqda biraz ətraflı danışa bilərsiniz mi? Yəni, insanlar əsasən yaşlı təbəqə, 40 yaşdan yuxarı təbəqə. Beynində elə bir fikir formalaşıb ki, yəni oğlan saç saxlamamalıdır, qısa saç olmalıdır. Amma yəni tarixə nəzər salsaq, elə Azərbaycan tarixində Nəsimidən tutmuş, hamısı uzun saçlı olublar yəni. Amma yenə də yaşlı insanlar elə bir fikir formalaşdırıblar ki, oğlan qısa saç olmalıdır. Yəni əsasən də mən... Ailənizdə bəs necə baxırlar sizin saç düzünü? Ailəmizdə uzun mübarizədən sonra saçımı saxlamaq artıq yəni vərdiş halına alıb artıq. Aha, çox maraqlı. Yəni, siz 40 yaşdan yuxarı olan insanı artıq yaşlı təbəqəyə aid edirsiniz. Bilimdə işimi, yəni. Orta yaş və yaşlı təbəqə deyək. Yəni, 35-36 yaşlı insana gənc deyə bilərik. Elə yaşlı adamlarımız var ki, kişilər arasında, onlar da uzun saç saxlayırlar əslində. Təbii ki, istisnalar var yəni. İstisnalar var. Bəhrus, sizə uğurlar. Biz oyun turundayıq və oyun turumuzun qaydaları. 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var. Ümumilikdə isə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zaldan kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındırsa, siz dediniz, həm də gitarı da ifa edirsiniz. Yəni, mədəniyyət sahəsi də sizə yaxın olan bir sahədir yəqin ki. Yaxındır, amma çox geniş bir mövzu olduğu üçün. Yəni, çətin çəkdiyim suallar olur içində. Aydındır. İlk seçdiyiniz mövzu? Dil və ədəbiyyatla başlayaq. Dil və ədəbiyyatla başlayaq. Başlayaq dil və ədəbiyyatla. Bəhrus dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sözün mənşəyini, nədən törədiyini öyrənən dilçilik sahəsi hansıdır? Etimologiya. Etimologiya. Tamamilə doğrudur. Növbəti sual. Eləmi harayından, xan gəlir sarayından, gündə bir kərpiç düşür ömrümün sarayından. Bu nümunə şifahi xalq ədəbiyyatında lirik növün hansı jandrına aiddir? Vaxt getsin. Vaxt getdi.
çox məşhur bir Şifahi Xalq Ədəbiyyatının Bayatıdır. Bu, həqiqətən də bayatıdır, bəli. Bayatı deyə bilərsiniz? Əzizim, vətən yaxşı, geyməyə katan yaxşı, gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Aferin, bak, görürsünüz. Və üçüncü sual, dil və ədəbiyyatdan sual belədir. Nəsr ilə yazılmış vicdan, ikinci səs, yollara iz düşür dram əsərlərinin müəllifi kimdir? Bax, getdi. Əsərlərin adlarına fikir verir. Vicdan, ikinci səs, yollara iz düşür. Dram əsərləri. Onu da deyim ki, şairdir. Şairdir, amma nəsrlə yazılmış dram əsərləri də var onun yaradıcılığında. Ağlımda. Bəxtiyar Vahabzadə var. Amma ağlınızda Bəxtiyar Vahabzadə var və? Amma bilmirəm, riskə getmək istəmirəm. Yəni, cavab kimi onu qəbul edə bilərəmmi? Edim. Etdim. Bu, Bəxtiyar Vahabzadədir. Bəli. Beləliklə, Bəhruz, dil və ədəbiyyat mövzusu bitdi. Növbəti mövzuya keçid almalıyıq, buyurun. Olsun, ümumi mövzu. Ümumi olsun. Bəhruz ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Ümumi mövzuda tarixi suallar da düşür. Bu da belə suallardan biridir. Babək Xürrəmilərin başçısı seçiləndə neçə yaşı var idi? Bax, getdi. Bitti, Bəhruz. Deməli, illəri bilmirəm dəqiq, amma bir fakt kimi 18 və 20 ola bilər. İndi illəri dəqiq bilmirsiniz, amma dəqiq deyirsiniz ki, ya 18 ya 20 yaş ola bilər. Amma bizə bir yaş lazımdır, bir cavab lazımdır. Bu asan sual dəsində. 18 deyək. 18 deyirsiniz. Olsun 18. Olsun 18. Bəhruz, Babək dediniz ki, yəni, illəri bilmirsiniz, yadınızda deyil. Babək 798-ci ildə anadan olub və 816-cı ildə başçı seçilib. Deməli, onun neçə yaşı var idi? 18. Bəli, 18. Növbəti sual. Xan saraylarında xəzinədarlar necə adlanırdı? Vaxt etsin. Geçsin bax. Vaxt getdi. Xəzinədar. Nə işlə məşğul olur? Onun funksiyası nə idi? Maliyyə işlərinə baxır əsas. Maliyyə işlərinə baxıb, amma təbii ki, xəzinəni qoruyur. Vaxt bitdi, buyurun cavabınız. Xan saraylarında xəzinədarlar necə adlanırdı? Götürək kömək. Götürək kömək. Babazadə Qurban, Azərbaycan Üniversiteti Dövlət və Bələdiyyə Dərtməsi 2-ci kurs. Mənim fikrimcə bu sandıq ağasıdır. Qurban deyir ki, bu sandıq ağasıdır. Qəbul eləyək. Qəbul eləyirsiniz. Xəzinə sandıqda saxlanılırdı. Sandığı da qoruyanlar sandıq ağası idilər. Bəli, sandıq ağası. Və üçüncü sual. Məşhur alim Lütfi Zadənin əsl soyadı nədir? Vaxt getdi. Keçən il, deyəsən, rəhmətə gedən, nəsli dəyişən Lütfi Zadə böyük dahi alimdir, alim idi. Lütfi Zadə, onun əsl soyadı. Kömək edən onda
istifadə edirik. Köməkdən istifadə edirik. Babazadə Qurban Azərbaycan Universiteti Dövlət və Bələdiyyə İdarəetməsi 2-ci kurs. Mənim fikrimcə bu Ələsgərzadədir. Qurban deyir ki, Ələsgərzadə idi. Lütfizadənin əsl soyadı. Qəbul edirik. Qəbul edirsiniz. Lütfizadənin əsl soyadı Ələsgərzadə idi. Bəli, təşəkkürlər. Belə, Bəhruz, ümumi də bitdi və növbəti mövzuya keçid almalıyıq. Əslində, fikrimdə tutmuşdum ki, sona iki köməyim qalsın və tarix və yaxud coğrafiyanı seçim. Çünki yəni, texniki fənlər oxuduğum üçün o qədər biliyim çox deyil onlarda. Amma köməyim olmadığı üçün mədəniyyət və incəsənət seçmək istəyir. Mədəniyyət və incəsənət. Bəhruz mədəniyyət və incəsənəti seçdi və biz mədəniyyət və incəsənət mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Bu alət xalq musiqisində ən çox istifadə edilən zərb çalğı alətlərindən biridir. Bir-birinə bərk edilmiş iki kiçik qədəhvari nağaradan ibarət olan bu musiqi aləti hansıdır? Qoşa nağara. Deməli, Bəhruz, cavabınız? Qoşa nağara. Qoşa nağara. Bəli, bu qoşa nağaradır, bəli. Bu sual şəkilli sualdır. Şəkilli sual. Şəkildə gördüyünüz kadrlar hansı filmdəndir? Vaxt getdi. Şəkili dəqiq görmürəm. Ha? Şəkil yaxşı görsən. Şəkil. Durun, yaxınlaşın, baxın, əgər istəyirsiniz. Dəqiq yaxınlaşın. Onu da deyim ki, bu əsər İsa Muğannanın, İsa Hüseynovun romanı əsasında ekranlaşdırılıb. Olsun. Siz bu filmə baxmamısınız, mən belə filmə başa düşdüm. Filmə baxmışam, oğlum müharibəyə gedir, qayıdır, yəni bilirəm, filmin adını yadıma sala bilmə. Cavab. Olsun, axırıncı aşırım. Axırıncı aşırım. Axırıncı aşırım müharibə dövrünü əks etdirmir. 20-ci əsrin əvvəllərini əks etdirir. Müəllifi də, axırıncı aşırımın müəllifi Fərman Kərimzadədir. Qəbul etdim sizin cavabınızı artıq. Bu, axırıncı aşırım aydın məsələdir ki, deyil. Bu film, siz bu filmə baxmamışsınız. Bu film, bu filmə baxsaydınız, dərhal cavab verərdiniz. Bu, tütək səsi filmidir. Tütək səsi. Tütək səsi. Və bizim oyuncularımız və tamaşaçılarımız da, yəni mən belə hiss edirdim ki, bəli, onlar bu sualın cavabını bilirlər. Çox təəssüf, Bəhruz. Köməklərinizi sərf elədiniz asan suallarda. Uğurlar sizə, çox sağ olun, buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Mənsəbi Mahmud Çala gölü olan, adında Avropa xalqlarından birinin adı olan və Biləsuvar rayonunun ərazisindən axan çay hansıdır? Vaxt getdi. Elvin Əmənov. Elvin, buyurun. Mənim fikrimcə bu, Bolqar çayıdır. Həqiqətən də bu, Bolqar çayıdır, bəli. Əziz tamaşaçılar, növbəti iştirakçımız Elvin Əmənovdur. Elvin, buyurun. Elvin, xoş gördük. Necəsiz? Uğurlar sizə. Və gəlin, əvvəlcə tanış olaq. Buyurun, özünüz haqqında məlumat. Mən Əmənov Elvin, 2000-ci ildə Biləsuvar rayonundan adanmışam. 2017-ci ildə Biləsuvar rayon Çağlı kənddə orta məktəbini bitirmişəm və həmin il Azərbaycan Dövlət Pedagoji Universitetinə daxil olmuşam tarix fakültəsinə. Hal-hazırda Azərbaycan Dövlət Pedagoji Universitetinin birinci kurs tələbəsi. Azərbaycan Pedagoji Universitetinin hansı? Tarix fakültəsi. Tarix fakültəsi, yəni siz tarix müəllimi kimi fəaliyyət göstərəcəksiniz. Çox maraqlı. Yəni, bu ixtisasla peşə fəaliyyətinizi davam elətdirmək fikriniz var. Məktəbdə işləmək. Məlum işləmək. Çox gözəl. Oyun turundayıq, şərtlər məlumdur sizə. Gəlin, mövzu seçək. Tarix və etnografiyası. Tarix və etnografiya. Elvin tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Tarix və etnografiyanın birinci sualı belədir. İbtidai icma quruluşunda insanların ilk məşğuliyyəti nə olmuşdu? Vaxt getməsin, mənim fikrimcə bu yığıcılıq. Tamamilə doğru.
Növbəti sual. Əlincə qalası, Ərk qalası, Şeyx Cüneyt məqbərəsi, Fit qalası. Sadalanan tarixi abidələrdən hansı Təbriz şəhərində tikilmişdi? Vaxt getdi. Vaxt bitti, buyurun. Ərk qalası. Necə? Ərk qalası. Ərk qalası. Bir də Şeyx Cüneyt məqbərəsinin arasında. Şeyx Cüneytdən arasında olmuşum. Şeyx Cüneyt məqbərəsi. Mə. Bizə bir cavab lazımdır, bir. Və imkan daxilində dəqiq olsun, inamlı şəkilində. Ərk olsun, Ərk qalası. Ərk qalası olsun. Ərk qalası. Olsun, Ərk qalası. Qəbul etdim cavabınızı. Bu Ərk qalasıdır, bəli. Növbəti sual. 10-cu əsrdə hansı dövlətin hakimiyyəti illərində Xəzər dənizində ilk dəfə ticarət gəmiləri üzməyə başlamışdı? Vaxt getdi. Onuncu əsrdə. Tarixdə oxuyursunuz. Hansı dövlətin hakimiyyəti illərində Xəzər dənizində ilk dəfə ticarət gəmiləri üzməyə başlamışdı? Salarilər dövləti. Necə? Salarilər dövləti. Salarilər dövləti, dövlətin hakimiyyəti illərində deyirsiniz. Bəli, salarilərdir, düzdür. Tarix və etnografiya bitdi. Növbəti mövzuya keçid almalıyıq, buyurun. Dil və ədəbiyyat olsun. Dil və ədəbiyyat olsun. Elvin dil və ədəbiyyatı seçdi. Biz Elvinlə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Hər şey dəyişdi, lakin ana ürəyinin arzusu dəyişmədi. Mir Cəlaldan bir sitatdır. Bu nümunədə tabesiz mürəkkəb cümləni təşkil edən sadə cümlələr arasında hansı məna əlaqəsi vardır? Vaxt getdi. Hər şey dəyişdi, lakin ana ürəyinin arzusu dəyişmədi. Buyurun. Mənim fikrimcə bu qarşılaşdırma əlaqəsidir. Qarşılaşdırma əlaqəsi deyirsiniz və bu həqiqətən də qarşılaşdırma əlaqəsidir. Bəli. Növbəti sual. Feilin təsriflənməyən bu forması həm feilin, həm də zərfin xüsusiyyətlərini daşıyır. Zərfin xüsusiyyətini daşıyarkən təkcə təsriflənən feilləri deyil, təsriflənməyən feilləri, hətta özünü də izah edə bilir. Bu təsriflənməyən feil forması hansıdır? Vaxt getdi. Fikrimcə bu feili bağlama. Fikrimcə feili bağlamadır. Bəli, bu feili bağlamadır, təbii. Və üçüncü sual, ədəbiyyat sualıdır, sual belədir. Hədisi Ərbəyin 40 hədis tərcümə əsəri olan ədibimiz kimdir? Vaxt getdi. Məhəmməd Füzuli və bu Məhəmməd Füzulidir, bəli. Bu dil və ədəbiyyat mövzusu idi və növbəti mövzu? Ümumi olsun. Necə? Ümumi olsun. Ümumi olsun. Olsun. Elvin ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. 2001-ci il UNESCO-nun qərarı ilə bu şəxsin ili elan edilmiş və onun 800 illik yübileyi bütün dünyada qeyd olunmuşdu. Bu şəxs kimdir? Vaxt getdi. Nə
1201-ci ildə anadan olmuş böyük alim şəxsiyyət. Vaxt bitdi. Mənim fikrimcə bu Nəsrəddin Tusidir. Nəsrəddin Tusi deyirsiniz. Bu şəxs Nəsrəddin Tusidir, bəli. Növbəti sual. Sual belədir. Memar Məşədi Qasım bəy Hacı Bababəyovun layihəsi əsasında qotik üslubunda tikilən və keçmişdə Metropol Mehmanxanası yerləşən binada indi nə yerləşir? Vaxt getdi. Kömək götürmək istəyirsiniz? Babazadə Qurban, Azərbaycan Üniversiteti, 2-ci kurs, Dövlət və Bələdiyyə Dərdikməsi. Mənim fikrimcə bu, Nizami Gəncəvə adına Ədəbiyyat Muzeyidir. Qurbanın fikrincə bu, Nizami adına Ədəbiyyat Muzeyidir. Olsun, qəbul edirəm. Ha? Qəbul edirəm. Qəbul edirsiniz. Heç keçməmişsiniz oradan, yanından. Bu, Nizami adına Ədəbiyyat Muzeyidir, bəli. 9-cu sualdır, Elvin. Sual belədir. O, Bakı Dövlət Universitetində eyni zamanda iki fakültədə fizika, riyaziyyat və kimya ixtisasları üzrə təhsil almışdır. Fizika sahəsində Nobel mükafatı laureatı olan bu həmvətənimiz kimdir? Vaxt getdi. Nizami küçəsində gözəl bir ev var. Bu evin üstündə xatirə lövhəsi var. Xatirə lövhəsində deyilir ki, bu alim bu evdə yaşamışdı. Axırıncı sualdır da bu. Bəli, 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 bəli. Kömək götürmək istəyirəm. Kömək götürmək istəyirsiniz? Babazadə Qurban, Azərbaycan Üniversiteti Dövlət və Bələdiyyə Dərdikməsi 2-ci kurs. Mənim fikrimcə bu Lütfüzadədir yəni. Bakı Dövlət Universitetində oxuyan iki fakültədə fizika, riyaziyyat və kimya ixtisasları üzrə təhsil almış Lütfizadə və Nobel mükafatına layiq görülmüş Lütfizadə. Olsun, eyni olsun. Hə? Olsun. Lütfizadə olsun. Olsun Lütfizadə. Qəbul edeyim də cavabınızı. Qəbul etdim. Deməli, Elvin, sizcə bir oyunda Lütfizadə haqqında iki sual düşə bilərmi? Verilə bilərmi? Və siz hətta bilmirsiniz ki, Lütfizadə Nobel mükafatına layiq görülməmişdi. Niyə? Çünki riyaziyyatçı idi. Riyaziyyat üzrə Nobel mükafatı verilmir. Yoxdur. Bu məşhur fizikaçı, Nobel mükafatı laureatı, həmvətənimiz Lev Landau-dur. Lev Landau. Elvin, təşəkkürlər, uğurlar sizə. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Biləsuvar rayonu hansı düzün cənub-qərb və cənub hissəsini tutur? Vaxt getdi. Tural Məmmədzadə, buyurun Tural. Muğan düzü. Muğan düzüdür, bəli. Əziz tamaşaçılar, növbəti iştirakçımız Tural Məmmədzadədir. Tural, buyurun. Tural, xoş gördük. Uğurlar sizə. Və buyurun, özünüz haqqında məlumat. Mən Tural, 1999-cu il yanvarın üçündə anadan olmuşam. Azərbaycan Respublikası Milli Qəhrəmanı Mübariz İbrahimov adına Biləsuvar Məktəbi isə Bağça Kompleksi məzunuyam. Hal-hazırda Bakı Mühəndisliyi Üniversitetində mühasibat, uçotu və audit ixtisasına təhsil almaqdayam. Hobilərim, mən vaxt tapdıqca film izləməyə xoşduram. Basketbol, şahmat oynayıram. Bir də araşdırmalar, xüsusən də tarix haqqında araşdırmalar eləyirəm. Bunlar. Gəlin, keçək mövzu seçiminə, buyurun. Coğrafiya. Coğrafiya. Tural coğrafiyanı seçdi və biz Turalına coğrafiya mövzusunda oyunumuza başlayırıq.
Sual belədir. Böyük Qafqaz dağlarının şimal şərqində yerləşən fiziki coğrafi rayonla eyni adlı olan ovalıq hansıdır? Vaxt getdi. Böyük Qafqaz dağlarının şimal şərqində yerləşən fiziki coğrafi rayonla eyni adlı olan ovalıq. Samur dəvəçi olur. Saxlayar vaxt. Saxladım. Buyurun. Samur dəvəçi olur. Samur dəvəçi ovalığı, düzdür. Növbəti sual. Coğaz su ambarı hansı inzibati rayonun ərazisində yerləşir? Səhv eləmişəm, Qazaxdı, amma vaxt geçsin. Getməsin. Səhv eləmirsiniz, Qazaxdı. Və üçüncü sual. Ən yüksək yaşayış məntəqələrindən olan yuxarı bağırsaq. 2330 metr. Hansı inzibati rayonun ərazisində yerləşir? Vaxt getdi. Ən böyük ərazilərdən biridir. Hal-hazırda işğal bizdə deyil, işğal altındadır. Vaxt bitti, buyurun Tural. Kəlbəcər. Kəlbəcər. Tamamilə doğrudur. Beləliklə, coğrafiya mövzusu bitdi və növbəti mövzu. Dil və ədəbiyyat olsun. Olsun dil və ədəbiyyat. Tural dil və ədəbiyyatı seçdi və biz Turalla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Xan kişi başa düşdü ki, bura restorandır. Bu tabirə mürəkkəb cümlədə budaq cümlənin hansı növü işlənmişdir? Tamamlıq budaq cümləsi. Tamamlıq budaq cümləsi, düzdür. Növbəti sual. Dram əsərləri həm nəsrlə, həm də nəzmlə yazılır. Nəzmlə, yəni şeirlə yazılan dram əsərləri necə adlanır? Vaxt getsin. Vaxt getdi. Necə dram adlanır bu əsərlər? Vaxt bitdi. Cavabınız varmı? Zaldan kömək. Zaldan kömək istəyirsiniz. Buyurun. Orxan Kərimov, Azərbaycan Turizm və Mənecment Universiteti 1-ci kurs. Mənim fikrimcə bu mənzum dramlardır. Hətta Səməd Vurğun Vaqif piyesi də mənzum dramla yazılıb. Orxan fikrincə bu mənzum dramdır. Nəzim sözünə fleksiz. Qəbul edirəm. Qəbul edirsiniz. Bə. Tural, bu mənzum dramdır. Bəli. Mənzum dramdır. Sual belədir. Onlar yeddilik çırağla işıqlanmış kiçik bir otağa daxil oldular. İlyas Əfəndiyevdən bir sitatdır. Bu cümlədə mübtəda hansı nit hissəsi ilə ifadə olunmuş? Əvəzliklə. Hansı əvəzliklə? Şəxs əvəzliklə. Şəxs əvəzliklə. Düzdür. Dil və ədəbiyyat bitdi. Və üçüncü mövzu olaraq? Tarix və etnografiya. Tarix və etnografiya. Tural tarix və etnografiyanı seçdi. Biz Turalla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tural, Şirvanşahlar dövlətində Dərbəndilər sülaləsinin hakimiyyətinə son qoymuş dövlət hansıdır? Səfəvilər dövləti. Düzdür, Səfəvilər. Növbəti sual. 10-cu əsrdə məşhur Bərdə bazarının əhəmiyyətini itirməsinin və pul kəsiminin dayandırılmasının səbəbi nə idi? 944-cü ildəki Bərdə faciəsi. Slavyanların 944-cü ildə Bərdə yürüyüşü zamanı dağıdılmasıdır. Bəli, düzdür. Və üçüncü sual. Türk tayfalarının Azərbaycana ikinci axını hansı tayfaların adı ilə bağlıdır? Vaxt keçsin. Vaxt getdi. Türk tayfalarının Azərbaycana ikinci axını hansı tayfanın adı ilə bağlı? 5-ci əsr. 5-ci əsr. Onlar ola bilərik. Saxlayaq vaxt. Saxlayaq. Saxladıq. Hunlar olsun cavab. Hunlar. Bəli, bu Hunlar idi. Bu 9-cu sual idi. Siz finaldasınız, təbrik edirəm sizi. Buyurun, sağ olun. Tural, finalda sizə uğurlar arzulayırıq. Çox sağ olun. Çox sağ olun. Buyurun.
Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Biləsuvar rayonunda yeni inşa olunmuş və 4 sentyabr 2013-cü ildə açılışı olmuş mərkəz hansıdır? Vaxt getdi. Murad Musazadə. Murad, buyurun. Məncə Heydər Əliyev mərkəzi. Bəli, bu Heydər Əliyev mərkəzidir. Əziz tamaşaçılar, növbəti iştirakçımız Murad Musazadədir. Buyurun, Murad. Murad, uğurlar sizə. Çox sağ olun. Və gəlin sizlə tanış olaq, buyurun. Mən Murad Musazadə 2000-ci ildə Biləsuvar rayonunda Aşağı Zöyər kəndində doğulmuşam. 2017-ci ildə Biləsuvar rayonu Aşağı Zöyər kənd tam orta məktəbini məzunu olmuşam və hal-hazırda Azərbaycan Dövlət Neft Sənaye Universitetinin 1-ci kursunda bitirdim, 2-ci kursuna keçdim. Maraqlarınız nədir bəs, Murad? Əlavə məlumatlar deyə bilərəm, yəni hobbilərlə bağlı. Belə gündəlik yəni məşğul olduğum hobbilərim yoxdur, amma futbol oynamaq, basketbol oynamaq, yəni belə aktivitələrdə bunlarla məşğul oluram. Aydındır. Maraq dairəmizdir. Maraq dairəmiz. Aydındır. Murad, gəlin birbaşa mövzu seçiminə keçək. Keçək. Buyurun. Başlayıq tarix və etnografiya. Tarix və etnografiyadan. Murad tarix və etnografiyanı seçdi və biz Muradla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual verədi. Tiyul, Şeyxülislam, mütəqəbbil, vəzir, xassə. Bu ifadələrdən hansı 17-ci əsrin ikinci yarısında Səfəvlər dövlətinə aid olmayan ifadədir? Vaxt getdi. Buyurun, Murad. Şeyxülislam, mütəqəbbil, vəzir, bunlar hər üçün məncə işlənirdi. Mən tiyul və xassəni fikirləşirəm. Tiyul məncə 17-ci əsrin ikinci yarısında artıq sıradan çıxmışdı, işlənmirdi. Yavaş-yavaş əvəz olunurdu. Deməli, tiyul deyirsiniz. Yoxsa kömək götürək? Dəqiqləşdirmək üçün götürək kömək. Götürək. Buyurun. Orxan Kərimov, Azərbaycan Turizm və Mezmət Versiyyəti 1-ci kurs. Mənim fikrimcə bu mütəqəbbildir, ərəblərin dövründə istifadə olunubdur. Orxan, fikrincə isə bu mütəqəbbildir. Qəbul edirsiniz. Bəli. Yaxşı edirsiniz ki, qəbul edirsiniz. Çünki bu mütəqəbbildir. Bəli, təşəkkür edirik. Növbəti sual. Ərəb xilafətinin zəbd etdiyi geniş əraziləri idarə etmək üçün yaratdığı inzibati idarəçilik sistemi necə adlanırdı? Əmirlik. Əmirlik. Bəli, düzdür. Üçüncü sual. 17-ci əsrin 40-cı, 60-cı illərində hansı Səfəvi hökmdarı Avropadan mətbəə avadanlığı almağa təşəbbüs edib? Vaxt getdi. Bir təkrar eləyə bilərsiniz, burada yoxdur. Yanda sual yoxdur, əvvəlki sual. 17-ci əsrin 40-cı, 60-cı illərində. 17-ci əsrin 40-cı, 60-cı illərində. Gəldi sual. Buyurun. Götürək kömək. Götürək kömək. Kim? Qurban. Buyurun. Babazadə Qurban, Azərbaycan Universiteti Dövlət və Bələdiyyə İdarə Etməsi 2-ci kurs. Mənim fikrimcə bu 2-ci Şah Abbası. Qurban isə deyir ki, bu 2-ci Şah Abbası idi. Şah 2-ci Abbas. Qəbul edirəm. Qəbul edirsiniz. Bu Şah 2-ci Abbası idi. Tarix və etnografiya bitdi. Davam eləyək coğrafiya ilə. Davam eləyək coğrafiya ilə. Murad coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Naxçıvan, Orta Araz və Lənkəran təbii vilayətlərinin müvafiq olaraq ən yüksək zirvələri hansılardır? Vaxt getdi. Thank you.
Buyurun. Naxçıvanda Qapıcıq dağı, Lənkəranda Kükü dağ, səhv eləməsəm. Naxçıvanda Qapıcıq. Qapıcıq. Lənkəran təbi vilayətində isə Kükü dağ. Kükü dağ deyirsiniz. Qəbul edeyim cavabınızı, köməkləriniz yoxdur. Murad, buyurun. Qapıcıq və? Kükü dağ. Kükü dağ. Qəbul edeyim cavabınızı. Lənkəranla bağlı bir variantım yoxdur, ona görə. Qəbul edeyim cavabınızı. Qəbul etdim. Murad, Naxçıvanda 3904 metr dürlüyü olan qapıcıqdır, bəli. Kükü dağ dediyiniz... O da Naxçıvandadır. O da Naxçıvandadır. Lənkəranda isə Kömürköydür. 2493 metr. Təəssüf. Təşəkkür sizə. Uğurlar. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə bir finalçımızla biz keçid alırıq final turumuza. Beləliklə final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir finalçımız var və mən böyük məmnuniyyətlə finalçımızı final turumuza dəvət edirəm. Tural Məmmədzadə, buyurun. Tural, finala gəlib çatmağınız münasibəti ilə təbrik edirəm sizi və uğurlar arzulayıram. Final turumuzun... Qaydaları belədir. Siz finalda tək olduğunuz üçün mən sizə final sualını səsləndirəcəm. Vaxt verəcəm 20 saniyə düşünməyə və sonra sizdən cavab istəyəcəm. Bu final turudur. Burada kömək şansları yoxdur. Diqqətlə qulağısın. Hazırsınız? Elə isə final sualı. Bu görüntülü sualdır. Tural, izlədiyiniz fraqment 1930-cu ildə, 30-cu illərdə çəkilmişdir. Fraqmentdə xanəndəni müşahidə edənlər Tarda Qurban Pirimov, Kamançada Qılman Salahovdur. Bəs fraqmentdə heyratı muğamını ustalıqla, gözəl səslə ifa edən sevimli xanəndəmiz kimdir? Bax, getdi. Xanışınız qəyməkistan, baxışam var. Hətta Azərbaycan müğamının peyğəmbəri də adlandırırdılar. Çox məşhur xanəndəmizdir. Vaxt bitdi. Versiyanız yoxdur. Versiyanız yoxdur, çox təəssüf. Azərbaycan müğamının peyğəmbəri adlandırılan bu xanəndəmiz, dahi xanəndəmiz Cabbar Qaryağda oğludur. Təəssüf bu sualı bilmədiniz. Biz sualı dəyişmək məcburiyyətindəyik. Sual belədir. Bu şəxs Ağqoyunlu hökumdarı olub. Atasından sonra hakimiyyətə gələrək 1478-1490-cı illərdə Ağqoyunlu dövlətini idarə etmişdi. O, Şırvanşah Fərrux Yasarın qızı ilə evlənərək Şırvanla dostluq əlaqələrini möhkəmləndirmişdi.
Onun göstərişi ilə 1483-cü ildə Təbrizdə Saray Kitabxanası məscidi, 1000 çarpaylıq şafa evi, Cıdır meydanı və xiyabanı olan Heşt adlı böyük bir saray kompleksi tikilmişdi. Haqqında danışdığımız bu şəxs kimdir? Yaqub. Ha? Sultan Yaqub. Sultan Yaqub. Sultan Yaqubdan bir məlumat verə bilərsiniz? Yəni öz əslində Uzun Həsəndən sonra deyil, öz qardaşından sonra, Xəlilindən sonra Həkimdə gəlmişdi. 5 ay qardaşı. Yəni kimin oğlu olub? Uzun Həsən. Uzun Həsən. Elə bu qədər. Tural. Bu şəxs intriqanı saxlamayaq. Yaqub Mirzə, Yaqub Padşah və ya Sultan Yaqubdur. Bəli, düzdür. Çəkinliyə də olsa. Tural, təbrik edirəm. Bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Təbrik edirəm, Tural. Sizin hədiyələriniz mən Azərbaycanlı Emir 1 yarışmasının qalibinin diplomu Gənclər və İdman Nazirliyinin hədiyəsidir. Bu notebook isə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsidir. Onu da qeyd edim ki, bugünkü yarışmamızın qalibi kimi ilin qalibi ad uğrunda keçiriləcək yarışmalarda iştirak edəcəksiniz və orada öz doğma rayonunuzu təmsil edəcəksiniz. Biz sizə uğurlar arzulayırıq. Çox sağ olun. Ürək sözləriniz varsa, buyurun. Əvvəla onu demək istəyirəm ki, televiziyada belə proqramların olması təqdirə layiqdir. Yəni, sizin, mən Azərbaycanlıyam proqramının bütün komandasına belə gənclər üçün yaxşı bir iş gördüyünə görə təşəkkür edirəm. Çox sağ olun. Biz də sizə uğurlar arzulayırıq, sağollaşmırıq və qarşıdakı yarışmalarda görüşənə dək. Çox sağ olun. Çox sağ olun. Buyurun. Yarışmamızın bu günü də belə sona çatdı istəkli tamaşaçılar. Daha bir yarışma günü sizə yeni 10 Azərbaycanlı gəncini təqdim etdi. Onların bilik və bacarıqları ilə az da olsa da tanış olduz. Onların bilikləri sizin biliklərinizə az da olsa yeni məlumatlar, yeni faktlar əlavə etdi. Unutduqlarınızı xatırlatdı. Öyrənmək həmişə gözəldir. Öyrənmək vacibdir, mütləqdir. Öyrənməsək, tanıya bilmərik. Tanıya bilməsək, tanıda bilmərik. Əziz Azərbaycanlılar, Azərbaycanımızı tanıyaq və tanıdaq. Bugünlük bu qədər. Gələn həftə görüşmək ümidi ilə. Hələlik.